Salam dostlar. Bir kitab var. Kitab uzun müddət bəzi ölkələrdə tədris olunub. Məsələn, Türkiyədə, ali məktəblərdə tədris olunub. Çar Rusiyasında səhv eləmirəmsə olunub. Müxtəlif Avropa ölkələrində Bəyaz Zambaqlar ölkəsi. Səhv eləmirəmsə Finlandiya haqqındadır. Orada bir fragment var. O kitabda bir hissə var. Onu istəyəm gətirəm. Deyir ki, bir gün bir şeytan, İblis gəlir, kilsədə olanlara əziyyət edir. Müxtəlif səslər çıxardır, hamını qorxudur. Axırda bu bir keşişə söhbət çatır, bir ruhaniyə. Ruhani qərar alır ki, getsin bu kilsədə görün bu şeytan, bu nə hoqqa daxil çıxardır, hamını burada qorxudur. Belə qəribə meymunluqlar eləyir. Kilsədə qalır, gecə bəli səs gəlir. Başlayır kimsə belə it kimi hürmək, səslər çıxardır, belə zingildəyir. Bu ruhani başa düşür ki, bu şeytandır, iblisdir. Dur bunu danlayır, deyir, deyir, başına daş düşsün, gör özünü nə günə qoymusan. Sən bir zaman mələklərin yanında idin, Allahın yanında idin, ona yaxın idin. Sənin bir belə ehtiramın və hörmətin vardı, gör özünü nə günə qoymusan. Gör sən Allahla düşmənçilik edirsən. Allaha nəsə gücün çatar, gəlib kilsədə, orada, burada, qaranlıqlarda, daş dalında gizlənib it səsi çıxardırsan, bədbəxt. Hardan hara özü salmısan, xəbərin yoxdur. Elə bilirsən, Allaha nəsə edə bilərsən. İran İslam Respublikasının düşmənlərinə və inqilab düşmənlərinə, İslam və Şiə düşmənlərinə bunu deyirəm. Gör nə gündəsiniz. Allah sizi yaratmışdı ki, iman gətirəsiniz, Əli əleyhissalamın vilayətini qəbul edəsiniz, kişi kimi yaşayasınız. İndi özünüzü o günə salmışsınız ki, it kimi orada burada hürürsünüz və zingildirsiniz. Elə bilirsiniz Allaha və onun ordusuna nəsə edə bilərsiniz. Elə bilirsiniz qalib gələ bilərsiniz. Bədbəxtlər.